bütün adımları atacaq ki, həkimlərlə birlikdə çox qısa zamanda tam bərpa olasan. Və mənə dedilər ki, sən artıq xidmətini də demək olar ki, başa vurmusan. Mən də dedim, əgər belədirsə, onu elə hospitalda sağaldıb. Elə ki, hocam. Bir neçə gün ərzində, elə buradan da birbaşa təhvis edəksən. Sonra həyatda gələcəklə əlaqədar fikirlərin nədir? Allah razı olsun, qoşuna xidmət edəm. Qalıb xidmət eləmək istəyirsən. Hə? Çox sağ ol. Əlbət ki, sənin kimi oğullar hesabına dövlət sərhədlərinin təhlükəsizliyi təmin edir. Və doğrudan da belə əsgərlərimizdə biz çox qürurluyuz ki, vətənimizin belə layiqli əsgərləri var, layiqli sərhədçiləri var. Yaxşı, uğurlar arzu edirəm sənə. Sağ olun.